Salam millət. Bugün Puzda deneme 16 ilə davam edirik. Haydi başlayaq. İlk sualımız faktorialdır. İxtisar eləməliyik. Birinci deyirik ki, kiçik olana toxunma, böyük olanın gerisinə bax. N faktorialın gerisində n çıx 1, n çıx 2 belə gedir. N çıx 2-yə qədər olan hissələr bir-birindən silsək, n və n çıxılsın 1 qalar. Geriyə yazırıq n vurulsun n çıxılsın 1. 2 faktorial ilə 2-dir. 2-ni də çarpaz 28-ə vursaq olar 56. Bu cür faktoriallarda da məsləhət deyil oturub kvadratik tənlik diskriminant və etki edəsiz. Onsa faktorialın içində natural ədəd olmalıdır. Mənfi olmaz, kəsr olmaz. Fikirləşin ki, 2 dənə natural ədəd bir-birinə vuranda 56 olursa, ağla gələn 7 vur 8-dir. Yəni n-in yerinə 8 qoyaq ki, 8-dən 1 çıxanda 7 vur 8 ödəsin. Bu da elə bizdən n istəyir. C variantı. 47-sinə baxaq, çarpanlara ayırma. Neyə bilərik? Birinci hissədən bu mötərizədən a kvadratı ortaq çıxardarıq. Qalar mötərizənin içində a plus b. Mötərizənin üstündəki bu kvadrat hər bir şeyə aiddir. Bunun da kvadratı olur. Bu mötərizənin də kvadratı. Düşürük aşağıya. Buradan isə a kvadratı yenə çıxardaq. Qalsın a minus b. Mötərizənin üstündə yenə bu kvadrat hər ikisinə aid olsun. Bölünsün yerinə elə vurma yazaq. Bu kəsir üçün birbaşa tərsini çevirərəm. Yəni yuxarıda da bir düstur görəsiniz. Bunu düstura çevirsək, olar a çıxılsın b-nin mötərizə kvadratı. Aşağıya da düşür a plus b-nin mötərizə kvadratı. İndi silinmələrə baxın. A plus b-nin kvadratları gedər. A çıx b-nin kvadratları gedər. Buradan da a kvadratın kvadratı birə-bir eyni şeydir. İxtisardan sonra da bir şey qalmırsa cavab 1 olur. İslahdan sonra heç nə qalmasa 0 olur. Bunları qarışdırmayaq. Növbəti misalımız. Eyni məxrəci gətirib tapa bilər. Zaten məxrəci eynidir də. B-ni sabit saxlasaq sürətimiz olur a çıxılsın 4 bərabərdir 2. Bunu çarpaz vursaq a çıx 4 bərabərdir 2b deyilən bir ifadə. Sonra nə etmək olar? Baxın burada a kvadrat üstə gəlsin 4b kvadrat istədiyi ifadə bizim baxın bu ifadəyə oxşuyur. Niyə? A-nın kvadratı var, 2-nin də kvadratı 4-də axı. Onda biz nə etsək yaxşı olar. Birinci bu a ilə b-ni yan-yana gətirək ki, hasilin kimisində a-b-ni görək. Yəni bunun üçün yazarıq a çıxılsın 2b bərabər 4. Davamında a çıxılsın 2b bərabər 4-ün hər tərəfinin kvadratı yüksəldirik ki, o kvadratları ortaya çıxsın. Bunu da hesablasaq a kvadrat üstə gəlsin 4b kvadrat çıxılsın hasilin 2 misli 4ab bərabər 16. Sonra ab-nin cavabının 7 olduğunu bilirik, gəlib bu hissəyə 7 yerləşdirərik. Bunu da hesablanması a kvadrat üzərinə gəlsin 4b kvadrat çıxılsın 28 bərabər 16. 28-i də ata 16-nın yanına toplansın olsun 44. Səhv eləmirəmsə 44 olur. C variantı. Sonra keçdik 49-a. Bu tiplərdə də deyirik ki, eyni məxrəcə gətirməyin, parçalaya gedir. Necə? Baxın, bu mürəkkəb hissəni saxlayırıq. 1-i atırsan 3-ün yanına. Yəni, 1-in üstə nə gələndə 3 olur? O məntiqlə düşünün, lap rahatın deyilsə. 1-in üstə 2 gələndə 3 edir. Deməli, bu kəsirin cavabı 2 olmalıdır. Sonra keçirəm bu aşağı hissənin mürəkkəbi dairəyə alıram. 8-i nəyə böləndə 2 olur? 4. Elədir. Gəlib bunu indi köçürdüm ki, qarşı-qarşı getməsin sizin üçün. 1 bölünsün x minus 1 bərabər olmalıdır 4-ə. Yenə bu hissəni dairəyə alıram. 2-nin üstünə nə gələndə 4 edir? 2. Sonra bu hissəni də dairəyə alsaq, 4-ü nəyə böləndə 2 eləyər? 2. Bunu da təzdən köçürsək, 1 bölünsün x minus 1 bərabərdir 2. Buradan yenidən dairəyə alsam, 1-in üstə nə gələndə 2 eləyir? 1. Bunu da ən son gətirib yazırıq. 1 bölünsün x çıxılsın 1 bərabər 1. Adi kəsirdir, çarpaz vururuq. X minus 1 bərabər 1-ə, x da çıxır 2. Baxın, eyni məxrəcə gətirmədən hissə sildik. Y variantı. 50 mutlaq dəyər. Keçək. A, B şərt veribsə özümüzdən qiymət verək. A-sı 1 olsun, B-si 2, C-si də 3. Deyir, A-dan B-ni çıx, 1-dən 3 çıxanda bura mənfi. B-dən C, 3-dən 2 çıxsaq müsbət. A-dan C, 1-dən 2 çıxsaq mənfi. 2A çıxılsın 2C, 2-ni ortaq vuruq çıxarsan A çıx C, 1-dən 2 çıxanda yenə bu hissəmizdə olur mənfi. Və biz mutlaq dəyərdə deyirik ki, mənfini qarşıya sürüşdürüb sonra mutlaq dəyəri o modulu açmaq lazımdır. Onu da mənfi A üzərinə gəlsin, bir mənfiyə vura-vura açıram. Çıxılsın, burada misalın öz çıxması var, bundan işimiz yoxdur. Çıx B üzərinə gəlsin C, o biri də çıx A üzərinə gəlsin C kimi. Aşağıya düşürük, bu mənfi də qarşıya sürüşsə, çıxılsın 2A üzərinə gəlinsin 2C olar. Sürəti hesablayanda müsbət B mənfi B-ni götürsün. 2 dənə C çıxılsın 2 dənə A olur.
Aşağıda da elə bunun yerində isə 2C çıxılsın 2A deməkdir. Müsbəti qarşıya versək, eynidir, ixtisar gedər, yerində 1 qalar. C variantı. 51 polinom sualımız. Deməli, məsələ nədir? Belə bir kub polinom verib, deyir ki, px qx-a bərabərdir. Onda gəlin, verilənləri köçürdək və bərabərləşdirək. A plus b-nin kvadratı üzərinə gəlinsin. C plus d yanında x kvadrat. 2c üzərinə gəlinsin 3d yanında x kub. Üzərinə gəlinsin 1 bərabər imiş 3x kvadrat üstə gəlinsin 8x kub üstə gəl 26. Bu tiplərdən eynidir uşaqlar. Kubları 1 götürəsiz, kvadratları 1, sərbəstləri 1. Baxırıq, burada solda kub dediyimiz şey bu x kubun əmsalıdır. Sağda kubun əmsalında nə dayanır? 8. Onda gəlib bunu kənardan köçürdürəm. 2c üstə gəlsin 3d bərabər imiş 8-ə. Sonra kvadratlara baxırıq. Solda kvadratın qarşısında c plus d var. Sağda isə kvadratın qarşısında 3 var. Onda yazırıq c üstə gəlsin d bərabər 3-ə. Bir də sərbəst hədləri 1 götürürük. Sərbəst nə görürəm mən burada? A plus b-nin kvadratı. Bir dənə burada 1 var sərbəst. Bir də sağda 26 var. Görürsünüz? Onda yazaq A plus b-nin mötərizə kvadratı üzərinə gəlsin 1. Bərabərdir 26. Bunu indi hissə həll eləmək olar. Hətta birinci ilə ikincinin sistem tənlikdən c-ni d-ni tapmaq olar. Neyniyərik? Aşağı sıranı 2-yə vuraq. Yuxarını yazaq. 2c üstünə də xət çəkək. Aşağını 2-yə vuruq. Üstə gəl 3d bərabər 8-ə. 2c üzərinə gəlsin 2d bərabərdir 6-ya. Tərəf-tərəfə çıxanda c-lərimiz gedər. D bərabər 2. Sonra burada d-nin yerinə 2 qoysaq, c-miz olar 1. C-ni d-ni tapdıq. A və b-nin də cəmin buradan tapsaq. A plus b-nin mötərizə kvadratı bərabərdir. 26-dan 1 gedir 25. İndi məsələ buradan çıxır ki, A ilə b-nin cəmi müsbət də ola bilər, mənfi də. Şərtə gəlib baxırıq ki, ancaq deyir müsbət ədədləri götür. Mənfi götürə bilmərsən. Kvadratdan həmişə 2 kök çıxırıq. A plus b-ni 5 qəbul elədik. Gətirib burada da yerinə qoysaq. AB 5, c-nin yerinə 1, d-mizin də yerinə 2. Bunu da hesablayanda toplam olar 7. D variantı. 52. Kök 6. Kök 6-da baxın, SS suallardandırsa, yəni ÇK tipli çözüm ki, məsələn, veribsə, variantlardan yerinə də qoya bilərsiniz. Yox, özünüz qanuni yolla həll eləmək istəyirsinizsə, kökün yanında bir şey saxlamamalısınız. Baxın, buraya yazaq. Qanuni yol odur ki, Sultan Qanuni. Qanuni yol bizə deyir ki, kökü tək saxla. Niyə? Hasilin kimisində o x getməyəcək. Yəni, x çıxılsın 3 bərabərdir, kökün altı x plus 9. Bunu yazıb sonra hər tərəfi kvadrata yüksəltməlisən. Amma asan yol bizə deyir ki, sənin əlində cavablar var da, variantlar. Götür bunları bir-bir yoxla. Gəlin yoxlayaq. Ay. Buradan bir-bir yoxlasaq. Məsələn, 0-ı qoyaq bu hissədə. 0 çıxılsın kökün altında 0 plus 9 bərabər 3. 0 çıxılsın 3 bərabər 3. Mənfi 3 bərabər 3. Düz deyil. Deməli, 0 olan heç bir versiya ödəməyəcək. Qalır mənfi 7-nin 7-ni yoxlamaq. Məsələn, mənfi 7-ni yoxlasaq, olar mənfi 7 çıxılsın kökün altında. Mənfi 7 üstə gəlsin 9 bərabər 3. Bu heç oxşamır ödəyənə. Mənfi 7 kökün altında. 9-dan 7-si gedir. Qalır 2. Çıxılsın kök altı 2. Bu 3-ə bərabər deyil axı. Mənfi 7 də ödəmədi. Çox güman ki, cavabımız C variantıdır. Gəlin yenə də 7-ni yoxlayaq. 7 çıxılsın kökün altında 7 üstə gəlsin 9 bərabər 3. 7 çıxılsın kök altında 16-dan 4 çıxır. 3 bərabər 3 verir. Deməli, düzgün cavab C variantıdır. 53-ə keçid alaq. Kvadratik tənliyimiz nə istəyir bizdən? Bunun kökləri nə ola bilər? Gəlin kənarda yazıraq ki, x1 üstə gəlsin x2 v-yə görə buranın əksi. M çıxılsın n-dir. x1 vurulsun x2 isə mənfi m və n-dir. Elədir. Onda sənin kökləri nə ola bilər? Çox güman ki, bunların toplamı budursa, m və mənfi n kimi yaza bilərik. Gəlib kənarda deyə bilərəm ki, x1-i m, x2-ni isə mənfi n qəbul edəndə həqiqətən bunların toplamı burada özün göstərir. Hasil də mənfi m verir. Deməli, köklərimiz m və mənfi n-dir. Yəni, dəyişdirməyin, fikir verin. Burada mənfi m yazıb, bu deyil. Mənfinin harada olmağına fikir verək. Trigonometriya sizlik deyil. Buradan matris gəlir, qüvvət funksiyası yazaq. 56-da neyinirik? Bu tip qüvvətlərin toplama çıxmasını görəndə ortaq vuruq çıxarsanız daha yaxşıdır. Məsələn, buradan 3 üstü
M-i götürsək, qalar nə? 3-ün kvadratı üzərinə gəlsin 3-ün üzəri 1 bərabərdir 324. Əslində 3-ün üzəri M plus 1 də çıxarda bilərsə, daha rahat olsun deyə 3 üstə M-i tək saxlayıram. 3-ün kvadratı 9 üstə 3 gələndə 12 bərabərdir 324. 3 üstə M də bərabərdir 324-ü 12-yə hər halda bölə bilərik. Hətta 324-ün yerinə 18 vur 18 yazaram. İxtisarda qəşəng gedər. 6-ya aparaq 3, 6-ya aparaq 2, 2 ilə 18 keçsin 9. 3 üzəri M bərabərdir 27-yə. M də olar 3. Yəni 3-ün kubu 27 verməlidir. C variantı. 57-ci sualımız çarpanlara ayırma. Yuxarını A minus B, A plus B məntiqi ilə A kvadrat çıx B kvadrat düsturuna uyğun açırıq. Aşağıda kub düsturu var. Bunu necə açırdıq? 2A çıx B, 2 dənə mötərizəsi olan düsturdur. Sonra 2A-nın kvadratı 4A kvadrat. Hasili 2AB, yəni 2 qatın hasili deyil, düstura görə elə AB-dir. Üstə gəlsin 2-cinin kvadratı B kvadrat. Bölmənin də yerinə vurma yazıb, bunun yerini yuxarı dəyişdirək. Hətta ortaq vuruq çıxarda yaza bilərik. 2-ni hamısından çıxartsaq, burada elə öz yerində qoyun yazaq, sonra yerini dəyişək. Bu bərabərdir. 2-ni buradan çıxarsaq, qalır 4A kvadrat. Üstə gəlinsin 2AB, üstə gəlsin B kvadrat. Fikir verin ki, orada bir ortaq vuruq çıxardanda ixtisarlar gələcək. Üstə 2AB, üstə gəl B kvadrat. Sonra bir dənə də 2A plus B-ni də aşağıya düşürdürük. 2A plus B. Niyə? Bölməyə görə sürət məxrəc yerini dəyişdi. İxtisarlara baxaq. 2A plus B-lər geçsin. Bu 4A kvadrat plus 2AB hissələrimiz geçsin. 2A çıx B-lər də gedir. Bircə dənə cavabımız qalır 2. Yəni D variantı. 58 kök sualımız. Neyniyək? Kök altında 81 heç nəyin kubu deyil, amma 27 vurulsun 3 kimi yazsaq, 3 kökün altında 3-cü dərəcədən 3 olur. Sonra digər 24-ün yerinə 8 vur 3 kimi düşünsəz, 2 çölə çıxar, 3-cü dərəcədən 3 yenə qalar. 375-i də 3-ə böləndə 125, yəni 5-in kubu çıxılsın, 5 vurulsun 3-cü dərəcədən 3 kimi də buradan yazarıq. Aşağıya da düşək, 15 üstə gəlsin 5 kök 8. Burada hələ ki ortaq bir şey görmürəm. Bir dənə kökün içinə salanda əslində düstur olmalıdır. Gəlin bunun hamısını kökün içinə verək. 15 üzərinə gəlinsin. 5-i kökün içinə salanda olmalıdır. 25 vurulsun. 8 kimi 25 vur 8-də gəlin belə parçalayaq. Vur 2 yazaq. 4-ü qarşıya ataq. Çünki 2AB-li bir düsturumuz var. Ona oxşasın deyə. Sürətimiz nə olur? 3-ün üstə 2 gəlirsə. Bunu heç hesablamağa ehtiyac yoxuymuş ki. Belə işlər. Sürətimizi hesablayanda 5 çıx 5 0 eləyir. 0-ı da nəyə bölürsənsə böl. Maraqlı deyil də. Məxrəc 0 olmadığı müddətcə cavabımız elə 0 olur. C variantı. Sürət bizə bəs eləyəcək. Loqaritma görməyəsiniz. Həqiqətən o qədər pis oluram ki, sizin loqaritma, törəmə, integral işləməyəcəyinizə. Minimum törəmə, determinant. Limit, integral. İntegral. Alan integral. Gəldik 69. Sizin görəcəyiniz suallardan. Yenə ortaq vuruq çıxardaq. 2 üstü x-i götürərik. Qalar 1 üzərinə gəlsin 2-nin üzəri, 1 üzərinə gəlsin 2-nin kvadratı. Aşağıda da eyni mənlikdən 2 üzəri x-i çıxardıraq. 2-nin kvadratı çıx 2-nin üzəri 1 çıxılsın 1 kimi. 2 üstü x-lar ixtisar gedər. Qalar 1 üstü 2, 3 üstə gəl 4. 7 sürətdə. Məxrəcdə də 4-dən 2 çıxır 2, çıx 1, 1. Cavabımız da 7. B variantı. 77 loqaritma sildik deyil. Tanjant, trigonometriya. Sıranın cəmi. Bunu hesablamaq olar. Çünki bir formula bilirik. İstənilən sıranın cəmini toplamaq üçün deyirik ki, birinci hədd üstə gəlinsin axırıncı hədd bölünsün 2, vurulsun n lazımdır. N də kənarda tapsaq, axırıncıdan çıxırlar birincini, bölürlər aradakı fərqə. Bunlar neçə artır? 5-5 fikir verirsiniz. Bölürlər bu 5-ə, üzərinə gəlirlər 1-ə. 73-dən 8 çıxsaq 65, 65-i 5-ə bölsək 13. 13-ün üstə 1 gəlsək 14 dənə bu sırada ədəd var. Onda bu n-i yığışdıraram, yerinə 14 yazaram. Bunu da hesablasaq 73-ün üstünə 8 gələndə 2-yə bölünməyəcək. Buradan ilə ixtisar edək. 73-ün üstə 8 gələk 81, 7-yə də vuraq. 7, 56, 567, B variantı. 73 kök sualımız. Buradan eləyə bilərik. Dərəcələr müxtəlifdir deyə. Eyni dərəcəyə gətirmərəm, hamısını 2-nin qüvvəti ilə yazar. Birinci yazaq 3-cü dərəcədən 2-nin kubunun üstündə 5. Sonra
Dördüncü dərəcədən 16-nın yerinə yazırıq. 2'nin üstü 4, bunun üzəri 5. Vurulsun. 6-cı dərəcədən də 64'ün yerinə yazırıq. 2'nin üzəri 6, bunun üzəri 5. Aşağıda da 214'dən eyni şeydən toplayıb 2 dəfə yazıbsa vurulsun sayın göstərir. İndi ixtisarlara fikir verin. Kökün quyruğu ilə bu içəridəki qüvvət eynidirsə o kökü tam aparır. Baxın bu kökdən bu 4-cü dərəcə, bu 6-cı dərəcə ilə də bu 6-cı qüvvət gedər. Yəni nə qalar sürətdə? 2'nin üzəri 5 vurulsun 2'nin üzəri 5 vurulsun 2'nin üzəri 5. Aşağıda da bunun üzərində heç yoxsa 1. Vurmada üstləri toplayırıq. Sürətdə də üstləri toplasaq 2 üzəri 15 bölünsün 2 üzəri 15. Eyni şeydir. Tam ixtisar gedər. Yerində qalar 1A variantı. Gələk 74-cü sualımıza. Tərs funksiya. Birincisi nə edirik? J'nin içində F3 istəyir. F3. Gələk buradan F3'ü necə tapaq? İçin çölünü dəyişsək, düz funksiya yaranır. Yəni yazmalıyam ki, mən birinci F'in içində 2x plus 5 bərabərdir x-a. Fikirləşin ki, x-in yerinə nə qoysaq, o mötərizənin içi 3 olar. Həmin o x-in yerinə mənfi 1 versək, mənfi 2 üstə 5 verir də 3 elədir. Onda yazırıq F3 bərabərdir. Bütün x-lərin yerinə bu sırada mənfi 1 qoyuruq. F3 bərabərdir mənfi 1. Sonra gətirib bura mənfi 1 yerləşdirsək, olar J'nin içində mənfi 1. O da bərabərdir J funksiyasını görürük kənarda. J mənfi 1'də hesablasaq, mənfi 1 çıx 2 bölünsün 3. Mənfi 3 bölünsün 3 də bizə verir mənfi 1. Yəni yekun cavabımız olur mənfi 1. B variantı. 75 nədir burada? Alan bu matris sualıdır. Koordinatlarla alan hesablamaq. 76'ya keçiyoruz da geometri sualıdır. Düz məntiq hesablayaq. 3 üstü 0, 1 üstə gəlsin, 3 üzərinə gəlsin 9. 3'ün kubu 27, çıx 9, çıx 3, çıx 1. Sürətimiz olur 13, məxrəcimiz. Deməli 13, 27'dən 10 çıxanda qalar 14. 13 bölü 14. Y variantı. Sadə sual. Gəldik geometrisinə. Bu düz xəttin tənliyini çıxartmağın ən qəşəng qaydası odur ki, düz xətt eyni vaxtda həm x oxun, həm y oxun kəsdiyi nöqtələri görürüksə, həmin hissələrə bölürük. Yəni x bölü 3 üzərinə gəlsin, y bölü 4 bərabər bu 1. 1 də düsturun qaydan biridir, özümüzdən yazırıq. Bütün sıranı da 12'ye vuraq, kəsirdən çıxsam, 4x üstə gəlsin, 3y bərabər 12. 12'ni də yəqin ki sola atıb. 4x üstə gəlsin, 3y çıxan ki bərabər 0. B variantı. Sonra 78'də çarpaz bucaqları görək, paralellikdən bir z qaydası var. 80 dərəcə bura köçür və ortadan bölüblər 40-40 formasında. Davamında da S qaydasına görə 40'a uyğun 180'dan çıxırıq 140 dərəcə. D variantı. Səsim olub bugün. Deməli, yarım çember alanı istəyirsə yarım çemberdən çıxarıq ağ hissəni. Yəni S taralı alan bərabərdir. S bu yarım çember çıxmaq lazımdır S üçgən ki qıraqdakı sahə qalsın. Yarım çemberin üçün də bizə radius lazımdır. Diametrə söykənən bucaq həmişə 90 dərəcədir. Bunu görək. 90 30 60 xassəsi. 30'un qarşısı 4 isə 90'ın qarşısı 8, 2 misli 60'ın qarşısı 4 kök 3. İndi radiusumuzda 8 də ortadan bölünür 4-4 formasında. Yarım çemberin sahəsi nə olur? Pi r kvadrat bölünsün 2-dən gedəcək. Elədir. Onda buradan da gətirib radiusun yerinə 4 qoysaq 4'ün kvadratı olar 16. Çıxılsın 3 bucağında sahəsi üçün. Katetləri bir-birinə vurub 2'yə bölərik. Yəni 4 kök 3 vurulsun 4 bölünsün 2. Bunu da hesablasaq olar 8 pi çıxılsın 8 kök 3. A variantı. Getdik 80'ə. Trapeziyamız var. Bir yamuk. Nə deyir? ABCD'dən 3 dəfə çox olsun. X verək, 3x verək. Oldu. CYD'nin sahəsi 2'dir. Yəqin ki ABCD ümumi sahəni istəyir. Birincisi belə bir şey danışaq ki, uşaqlar. Burada bir bənzərlik var. Bənzərliyə görə bu kəpənək kimi olan üçgənlər bir-birinə bənzərdirsə, bunların sahələri tərəflərin nisbətinin kvadratı dəfə gedir. Yəni x-in 3x-ə nisbətinin kvadratı bərabər olmalıdır 2'nin s-ə nisbəti. S, A, Y, B yazım hətta indeksində. A, Y, B. Buradan x-lər ixtisar gedər. 1'in 9'a nisbəti bərabərdir 2 bölünsün S, A, Y, B. Yəni buradan da A, Y, B-nin sahəsi çıxır. 2 vur 9'dan 18. Yəni bu sahəmiz bizim 18 oldu. Bundan əlavə bizim də belə bir qaydamız vardı ki, trapeziyada həmişə bu yan qanatlardan yaranan sahələr hansı trapeziya olur olsun.
Bu sahələr bir-birinə istisnasız həmişə bərabərdir. Bura S yaza bilərik. Və davamında nə göstərəriksə, o qırmızı üçgənlər bənzər idisə, bunun oturacaqları 1-in 3 nisbətindədirsə, mən gətirib bura A, bura 3A yaza bilərəm. Və davamında danışarıq ki, A-ya baxan sahə 2-dirsə, 3A-ya baxan da sahə bunun 2 qatı 6 olmalıdır. Eyni şey burada köçür. Və yaxud da belə də danışa bilərsiniz. S vurulsun, S bərabər 2 vurulsun 8. Belə bir xassəmiz də var. Eyni yerə gəlir. Ürəyiniz necə istəyirsə çıxardır. Bizdən də ümumi fiqurun sahəsini istəyir. S də bərabərdir 18, 2, 6, 6 toplam 32 də bu bizə verər B variantı. Bu denəmə də burada bitdi. Sağ olun. O biri denəmədə görüşərik. Hələlik.